Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində 5 mərtəbəli binanın 4-cü mərtəbəsində 2 otaq, 3 otağı düzəldilmiş belə bir mənzil satılır. Qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda deməli koridorunu görürsünüz. Eyni zamanda qapısı dəmirdir. Sağda hamamıdır. Hamamı Atidom təmirlidir. 2 minutqadır. Eyni zamanda böyükdür. Yəni bax bir balaca hamamı böyüdüblər. Gördüyünüz kimi qarşıda tuz olan tərəf. Yəni dopalnitilni bir iş görülüb. Bax bura deməli hamamıdır. İndi isə otaqlara keçirəm. Qarşıda sağ tərəfdə deməli tipa bax belə bir yer var. Bura isə otaqlardan biridir. Təmirlidir. 5 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Bu otaq böyükdür. Deməli, harca 5-in 4-dədir. Mən elə gəlir. Yenidən deməli, bu otağı sizə göstərirəm. Bax, buradan mətbəğidir. Mətbəx mebeli evdə qalacaq. Nə var? Odur. Təxminən 2-nin 3-ə olar bura mətbəği. Bura isə deməli, balqonudur. Balqonu 2,5-in 3,5-adır. Bax, bu cürdür. İndi isə bu binanın harada olmağını təxminən 30 saniyədən sonra sizə göstərəcəm. Çox mənzərəli və mərkəzi yerdədir. Mərkəzi küçələrin birində yerləşir, yəni Heydər Əliyev prospektində. Bura isə dediyim 2 otaq, vaxtı ilə 2 otaq olub. İndi isə uzun müddətli bir otaq eliflər. Bax, eni 6, uzunluğu 6,5-dir. Parketi var, təmirlidir. Qiyməti 62 min manatdır. Bildiyiniz kimi belə mənzillərin sənədi çıxarışı olur. Yəni asan xidmətdən alqı satqı gedən sənəddir. Bax, bu da deməli bizim qədim Gəncə şəhəri. Vaxtı ilə Sovetin dövründə, yəni Lenin prospekti olub, indi isə milli liderimiz Heydər Əliyev adına prospektdir. Bu prospektdən çoxlu sayda marşrutlar işləyir. Şəhərin mərkəzi prospektidir. Bu binanın üst tərəfində 20 nümrəli orta məktəb, aşağı tərəfində isə 32 nümrəli orta məktəb var. Təxminən bir astanovkadan sonra Gəncə şəhərində şəhərinin deməli dəmir yol vağzalıdır. Qarşıdan Maxim deməli şirkətinin ofisidir. Yəni binanın harada yerləşməyini yenidən sizə göstərdim. Eyni zamanda xaricdə yaşayan vətəndaşlarımız üçün Gəncə necədir bugün onu göstərmək istədim. Bax, binanın harada yerləşməyini gördünüz. Mərkəzi küçədir. Belə bir mənzilin qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, belə. Sizlərə uğurlar.